Salam, xoş gördük dəyərli Bakpress izləyiciləri. Bugünkü mövzum səhər-səhər Dövlət Yol Polisi İdarəsinin mətbuat xidməti rəisi Rüfət Quliyevin açıqlamasına görədir. Rüfət müəllim belə bir açıqlama verib ki, bundan sonra yol polisini əgər hansısa sürücü çəkib sosial şəbəkədə paylaşarsa, bu mütləq cəzalandırılacaq. Əslində onun bu açıqlaması həm gülməlidir, həm də ağlamalı. Ona görə ki, əvvəla onlar qanunları yaxşı-yaxşı oxusunlar, sonra bu qadağaları qoysunlar. Qanunda oxudursa, digər ekspertlər də, hüquqşünaslar da bu barədə açıqlama verdi ki, qanunda elə bir qadağa yoxdur ki, vətəndaş hansısa negativ hal baş verərsə yol polisi ilə arasında onu kamerayla çəkməsin. Onun çəkmək hüququ var və bunu yayınlamaq hüququ da var. Məsələ, öz başımıza gələn hadisə. Mən buradan özümü tuturam Bakı Şəhər Yol Polis İdarəsinə də, Dövlət Yol Polis İdarəsinə də və aidiyyəti qurumlara. Bizim başımıza, bilirsiniz ki, 28 noyabrda da yol polisinin bizə şər böhtan atmağı, sonra bizi bölməyə aparmağı, bütün bunları biz kameraya lentə almasaydıq kamerayla, təbii ki, onların bizə şər atmağını heç cürə sübut eləyə bilməyəcəkdik. Ona görə vətəndaş mütləq neqativ halı kameraya almalıdır. Biz demirik, polislərin bizim həyatımızda rolu yoxdur. Bəli, polis qayda-qanunu tənzimləyən orqandır. Bunu görən polislər də var. Amma bunu danmayaq ki, bugün xüsusən də yol polis işçilərinin içində vətəndaşları incidən çoxlu miqdarda polislər var. Onu lentə almasa, vətəndaş özünün haqlı olmağını necə sübut eləyəcək? Qadağa qoymaq lazım deyil, öz səhvlərinizi düzəltmək lazımdır. Bizim yol polisi ilə əlaqəli materialımıza toplam YouTube kanalında da, Bakpress saytında da, Facebook səhifəsi və Instagram səhifəmizdə 1 milyona yaxın insan izləyib və onlara rəy yazıb. Və biz orada da bildirmişik ki, bu qədər rayonlarda, Bakı şəhərinin müxtəlif rayonlarında yol polisi olduğu halda Bakı şəhər yol polisi niyə lazımdır? Buna bir əncam çəkəydilər, buna bir açıqlama verəydilər. Amma təəssüf ki, buna açıqlama yox, vətəndaşları həmən neqativ halları görüntüyə almaqları ilə qadağa qoyurlar. Siz nədən qorxursunuz, hansı işinizdən qorxursunuz? Deməli, sizdə neqativ hallar çoxdur ki, bununla özünüzü rüsva etməkdən çəkinirsiniz. Və polisin, bəzi polislərin, təbii ki, hamıya şamil deyil, bəzi polislərin özlərinin qanunsuz hərəkətlərinin ictimaiyyətdə ifşa olunmağından qorxursunuz. Bir misal da çəkin. Bizim digər məsələ var idi, 14-cü otaqda başımıza gələn məsələ Bakı Şəhər Yol Polis İdarəsində. Əgər, bax, orada mən öz səhvimi başa düşürəm ki, Vaqif Əsədov material yayımlanandan sonra dərhal bizim redaksiyaya zəng vurdu və materialın silinməsini xahiş etdi və bizi müxtəlif təkliflər elədi telefonda və bizi dəvət elədi Bakı Şəhər Yol Polis İdarəsinə. Sonra da özü açıqlama verdi ki, güya ki, biz inzibati məsuliyyətdən çəkinirik və şantaj yolu ilə bu məsələnin həlli yolunu tapmaq istəyirik. Əgər mənim əlimdə həmən görüntü olsaydı, mən onu sübut eləyərdim. Təbii ki, Azərbaycanda aidiyyəti qurumlar var, bunu istəsələr araşdırmaq. Həmən telefon səs yazılarını çıxardarlar və Vaqif müəllimin mənə hansı təklifləri bu yazı ilə bağlı, nə dediklərini özləri gözəl görəcəklər və istəsələr buna əncam çəkəcəklər. Yəni, bu məsələ həlli yolunu tapar. Keçən səfər unutmuşdum və indi demək istəyirəm. Buradan Vaqif müəllim Əsədov. Vaqif müəllim, xatırlayırsınızsa, Bakı Şəhər Yol Polisinin işçiləri bizə şər böhtan ataraq, ləkə ataraq, bizi 20-ci bölməyə apardılar, vaxtımıza aldılar, hətta məhkəməyə getdi məsələ. Məhkəmədə təbii ki, bizim əlimizdə görüntülər olduğu üçün, Dövlət Yol Polisinin maşında da kameralar olduğu üçün bu sübuta yetirildi, bizim xeyrimizə qərar verildi. Amma onda niyə çıxıb kütləvi informasiya vasitələrində bu polislər hansı cəzanı aldı, bu polislər niyə belə hərəkət elədi, bu barədə heç bir açıqlama vermədi, çünki sizə sərf eləmirdi. Hər dəfə biz
hansısa negatif halı işıqlandırırıq, vətəndaşlar başına gələn hansısa negatif halı işıqlandırır, saytlar sosial şəbəkədə bu ictimailəşib böyük rezonans doğanda, bunlar öz xeyrinə çıxırlar, çox gülməli-gülməli təsdiqlər verirlər. Buradan yenə də aidiyyatı qurumlara və Bakı Şəhər Yol Polisinə, Dövlət Yol Polis İdarəsinə deyirəm. Zəhmət olmasa, bu qadağaları qoymaq yox, öz səhvlərinizi düzəldin. Qadağa qoymaqla siz daha da xalqı qıcıqlandırırsınız. Xalq öz dərdini, öz problemini, öz başına gələn müsibəti artıq sübut eləyə bilmir. Çünki biz jurnalist olaraq nəyəsə işıqlandırırıqsa, siz bizə öz dediyiniz sözləri danırsınızsa, əgər bizim əlimizdə kadr yoxsa, biz onu sübuta yetirə bilmiriksə, təbii ki, vətəndaş heç cürə sübuta yetirmir. Və sonda vətəndaş günahkar çıxır. Odur ki, vətəndaş başına gələn negativ polislə arasında negativ olan hər bir şeyi lentə almaq hüququndadır. Bəli, əgər doğrudan da qanun pozulubsa, sürücü qanunu pozubsa, yol polisinin saxlama əmrinə tabi olmalıdır. Və polis ona protokol təyin edilməlidir. Bu arada tam sivil formada anlaşma olmalıdır və o qayda qanuna riayət eləməlidir. Amma bəzən, çox təəssüflər olsun ki, bəzən yox, bir çox hallarda polisin özü qayda qanunu pozur. Yenə də deyirəm, bu hamısına şamil olunmur, amma bir çoxu belədir. Odur ki, mənim gözəl xalqım, mənim gözəl millətim bunların özlərini təmizə çıxarmaq üçün olan qadağaları deyil, yenə də öz hüquqlarınızı müdafiə etmək üçün, bunlara sübut eləmək üçün başınıza gələn negativ halları, hər bir şey yox. Təbii ki, normal bir halı çəkib işıqlandırmaq heç kimə yaraşmır. Amma negativ halları onu kadra almaq lazımdır, bunu sübuta yetirmək üçün ictimailəşdirmək lazımdır və sözümüzü çatdırmalıyıq aidiyyatı qurumlara ki, bunlar haqqında tədbirlər görülsün. Çox sağ olun, sizə təşəkkür edirəm, minnətdaram məni dinlədiniz. Sadəcə bu mövzu məni qıcıqlandırdı. Bunlar çox gülməli-gülməli qadağalar qoyur. O qadağaları özləri üçün qoysunlar və səhvlərini düzəlsinlər. Xalqa qadağa qoymaq olmaz. Hər bir vətəndaşın öz hüququ var. Hər bir vətəndaş öz hüququnu müdafiə etmək üçün, hər bir şeyi sübut etmək üçün negativ halları lentə almaq hüququndadır. Sağ olun, təşəkkür edirəm sizə.